Fidan xanım, bütün anlaşılmazlıqları müzakirə eləmək üçün sizinlə görüşmək istəyirəm. Bir şərtlə sizi bağışlayaram. Məhlədə niyə mənim haqqımda soruşduğunuzu desəz. Yəni dəqiq bilirsən ki, onu sevirsən. Atavın yanına getmişdim. Getdim, gördüm orada necə əziyyət çəkir. O qədər zövq aldım ki. Mənim telefonum səndə nə edir? Bəs bu oğlanın nömrəsi səndə nə edir? Gör saat neçə oldu, Fərhaddan bir xəbər olmadı. Nəsə yaxşı şeylər hiss eləmirəm. Görürsən uşağın başına nə iş gəldi? Samir, Elvin, bir cavab verin də! Ata Ocağı, 6 oktyabr, saat 22-də, Xəzərdə.